Heydər Əliyev Fondu koronavirus infeksiyası ilə mübarizə sahəsində dövlət tərəfindən görülən işlərə dəstək olaraq fondun daimi himayəsində olan körpələr və uşaq evləri, internat məktəbləri, pensiya yaşına çatmış şəxslər üçün sosial xidmət müəssisəsi, uşaq psixonevroloji mərkəzinin yerləşdiyi bina və əraziləri dezinfeksiya olunub. Qeyd olunan müəssisələrə dezinfeksiya edici vasitələr, maskalar və digər qoruyucu vasitələrdən ibarət yardımlar ayrılıb. Həkim briqadaları xüsusi karantin rejimi çərçivəsində zəruri profilaktik tədbirlər barədə müəssisələrin sakinləri və işçi heyətə təlimlər keçib. Heydər Əliyev Fondu tərəfindən Nazirlər Kabineti yanında operativ qərargahın mövcud qaydalarının sosial təcrid rejiminə tətbiq olunması üçün zəruri təşkilatı dəstək də göstərilib. Virusa yoluxmada risk qrupuna daxil olan ahıl vətəndaşları məskunlaşdığı pensiya yaşına çatmış şəxslər üçün sosial xidmət müəssisəsində xidməti personalın kənar mühitə təmasını maksimum məhdudlaşdırmaq üçün fondun təşkilatçılığı ilə uzun müddətli növbəli sistem yaradılıb. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın tapşırığına əsasən artıq bir neçə gündür ki, fondun himayəsində olan bir sıra sosial obyektlərdə dezinfeksiya işləri davam etdirilir. Bu işlərlə bərabər həmçinin onlara maskalardan, dezinfeksiya edici və digər qoruyucu vasitələrdən ibarət yardımlar paylanılır. Yardım göstərilən bu müəssisələrin sırasında həm Bakıda, həm də regionlarımızda fəaliyyət göstərən körpələr və uşaq evləri, internat məktəbləri, psixonevroloji sosial xidmət müəssisələri, uşaq psixonevroloji mərkəzi, həmçinin pensiya yaşına çatmış şəxslər üçün sosial xidmət müəssisəsi var. Nəzərə alsaq ki, ahıl şəxslərin bu virusa yoluxma riski daha yüksəkdir. Onlara xidmət edən personalın kənar mühitlə təmasını mümkün qədər məhdudlaşdırmaq üçün Heydər Əliyev Fondunun təşkilatçılığı ilə həmin sosial xidmət müəssisəsində uzun müddətli və iki növbəli karantin rejimi yaradılıb.